Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda tədrisə başlanılan tarixdən indiyə dək 4432 ümumi təhsil müəssisəsindən 19 məktəb 0,4%, 89674 sinifdən isə 505 sinif 0,6% distant formaya keçirilib. Bu barədə Təhsil və Səhiyyə Nazirlikləri birgə məlumat yayıb. Qeyd olunub ki, bu siniflərdən 72-də əyani təhsil forması artıq bərpa edilib. Hazırda 433 sinif distant formada tədrisə davam edir.